Evet, yəni görüm. Yazıb ki, bir dəqiqə qalmaram elə ailə ilə. Bizdə faciə olmayıb. Faciə olanların gedin dərdini çəkin, yaxşımı? Ailə xanım, ürəyimiz təmiz. Yəni elə kişini, arvadı mən qəbul eləmirəm. Faciəli olan həyatı. Sağ ol, hazır olub. Təşəkkür edirəm. Maarif bəsdir da, maarif. Maarif kimdir? 100 dəfə deyib ki, bizdə faciəvi həyat olmayıb. Nə nəslimizdə olmayıb. Elə adamı ya öldürürlər, ya da ki, azad buraxıb həyatını yedib yaşayır. Nə bilim, vallah, hamı deyir ki, kommentariyalarda girib baxırsan, söyürlər. Bilirəm sən. Ay qaynana söydü deyə, döydü deyə. Mən adam, mən az bilmirsən, 10 il srokum var, sakit dur. Vallah da. Bəsdirin də da. Allah süper danışırsan, cənnət mələyim, can çox sağ ol. Hər evdə, bizdə xırda-mırda söz söhbətlərdir, başa düşdük. Ay sağ ol, faciələri gedin danışın. Gözü açılmamış, çökmüşsünüz cəmatın canına. Yekə iki arvadlar. Sizin ev işləriniz yoxdur. Sən? Ay Layla xanım. Paltar yuyan maşın, paltar yuyur. Qab yuyan maşın, qabları yuyur. Ət maşını. Tostoranın evi tostoranı. Ət maşını. Ət maşını, əti tokuna. Sok çəkən. Sok çəkən. Bekarçılıqdan da hamısı. Hamısı əlinizdə mənim kimi əlindən paltar yusaz, əlindən aparıb qabları çənin altında yusaz. Bir dəqiqə, bir dənə sual verəcəm. Azər var ya bu TikTokda Zaurun verilişində. Azəri sevirsiniz, hörmət edirsiniz onu. Bir dənə yazın da, hə yoxsa yox. Azər var ya TikTokda. Gəncəli deyir. Gəncəli. Gəncəli də hə. Yusuf deyir yox. Nuray deyir yox. Emiliya deyir yox. Səma deyir. Rüstəmova bacı qurban deyir yox. Sakit deyir yox. Gülü deyir yox. Yox, yox yazırlar. Ay Allah, biri hə demədi. Yox, mən bir nəfəri gözləyirdim yazsın. O yazmadı, o tülkü yazmadı. Ay Nərmin xanım, siz heç nə yazmadınız? Hə, yox. Nə şey yazmadınız Nərmin xanım? Şola, bir dənə dəstək olağın, yeni gələnə xoş gəlin. Ay xanım, bir dənədir, can. Aydın, çetə sual ver, məni çox istəyirsiniz. Mən də çox sual verirəm. Qızlar, məni çox istəyirsiniz, xanımlar, bəylər, cənablar, analar, bacılar. Məni çox istəyirsiniz. Ailə bir dənədir, o da mənimdir. Mənim olan mənimdir, mənim olan mənimdir, bacı qurban. Görün, neyinirsiniz? Kim kim istəyir? Sən istər yazıblar, yox, yox, yox. Hə, bəli, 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 bəli. Deyəm, bu yox yazanları bloka atıb. Zarafat edirəm, atmayacam valla. Hörmətlə izləyirik, star, çox sağ olun. Yox, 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 axlınız olsun, sevməyin. Səhər-səhər girdim Azərin yayınına, girdim onu izləyənlərə baxdım, gördüm. Vay, Nərminə xanım oturub orada belə. Nərminə xanım hamıya gedir. Oturub Azəri izləyir. Nərminə. Bəli, can. Mənim yox, mən səni niyə istəməliyəm? Laləni yoxsa Aygünü? Hə, indi əsas sual gəldi, sən də o sualı ver. Ceyran ananı çox istəyirsiniz. Gör, neynirsən bacı qurban, qoyma oduzaq, qoyma oduzaq. Bu qız çox özünə razıdır. Şala, ekran tıklayın, uduzuruq, başımız qarışdı. Vəfa dərzi, vəfa dərzi, gör, neynirsən bacı qurban. Ay, sağ ol, belə gedər. Dinlərim getdi. Çox sağ ol, bacı qurban. Ayda, ayda. Hamı yazıb ki, sevirəm. Nə eləmişəm? Əcəb eləmişəm. Kimdənsə icazə almıram. Cəmatı dolaşdırasınız. Düz demişəm. Düş durun da. Döyür, hə, hər gün döyür. Narahat olma. Aynen, deyir, çörəkləri oraya yıxıb. Hə, özünlə başlayırsan. Vəfa dərzi deyir, ürəkdir Ceyran. Çox sağ ol. Ürəyim, Ceyran, ürəyi qurban sənə, Vəfa. Uşaqlar, 20 dənə gül. 20-lik parfüm, səməni. Öpürəm sizləri, məni sevənləri. Öpürəm. Vəfa, bir dənə fil xortumu atdılar. Filim buradadır, xortumu yoxdur, qırılır. Xahiş edirəm. Çox sağ ol. Uşaqlar, biz niyə uduzuruq belə? Salih xanım, çox sağ olun, təşəkkür edirəm. Niyə uduzuruq? Hanı bizim güllərimiz? Aləmin canlısında olan hər kəsi salamlayıram. Qoymayın uduzaq. Öpürəm, bağrıma basıram. Qoymayın, qoymayın. Gözəl insanlar. Buna da biz bu filə uduzuruq. Heç kim məcbur deyil məni sevməyə. Allah canınızı sağ eləsin, Allah köməyiniz olsun. Səndə nə idi ki hədəfdə? Gözəl insanlar. Gül. İzləyicilər. Mən bahalı demirəm də, mən gül zad verirəm. Sadə qızam xanım. Mən şeyə nədir onun adı? Görevə fil xortumu zad qoymuram. Nə bahalı gəlir. Ekranı tıklayın, buna indi bahalı gələcəklər uşaqlar. Yox, yox, içmə. Ekranı tıklayın, ona indi bahalı gələcəklər. Qoymayın o qıza, qoymayın. Kanka çox sağ ol bacı qurban. Oy! Çox sağ ol. Asa, Ceyran ana səni öpür bacı qurban. Təşəkkür edirəm, öpürəm səni. Ekran tıklayın da. Ürəyimsən. Allah haqqı bunlar 2 gündə qalsın. Ev yiyəsi bizim üçümüzdə ölümdür. Çox sağ ol ay Vəfa. Allah sənin arzuna çatdırsın. Vüsalə xanım çox sağ olun. Təşəkkür edirəm. Vəfalı insan. Tıklayın da ekranı, tıklasaq keçərik onları, valla. Allah əvəzini birəmin versin. 200 nəfər tıklasa 600 xal olar. Tıklayın. Bir dənə də tapança gəlsin, tapança Aygünə sıxın. Vəfa xanım. Təpəsindən. Təpəsindən. Vəfa gör neyini Yox, Aygünün qaşqasının ortasından. Canımı qurtarım bundan. Tıklayın da ay bala. Yaxşı olasınız uşaqlar. Burada bir xanım yazıb ki, Rus dili dərsləri onlayn və evdə keçirilir. Böyüklərə danışmışıq, danışıq mükəmməl şəkildə. Bağırov, son ümid yerim sənsən. Hı? Ona bir şey yesin. Usel, təşəkkür edirəm, çox sağ ol. Tıklamırlar, ay bas ekrana. Bağırov, təşəkkür edirəm. Tortla çay için. Nə? Bağırov mənim görevlərimi tamamlayır. Ay qız, bu tortu yiyib. Aygün gələndə tort gətirmişdi. Ay bacılar, ay analar, ay qardaşlar. Özü də gətirdi, özü də yedi, qurtardı tortu. Bağırov, çox sağ olun. Get çay neçə idi, oturumsan burada. Vəfa dərzi, burada sən bacı qurban. Burada, çinli saxlamadım. Ay, yox, dünən yiyib qurtarıb görmədin, stolun üstündə atdım, ümidlə ondan idi. Uşağa çox kükətmək olmaz. Sağ ola. Bu qız əl çəkmir də mənim. Yo, yo, mən bir gün də bunu, bir saniyə də, milyon da versələr bu qızı mən saxlamaram. 6-cı bina. Hardan bildin ha? Çox yeyir, çox yeyir. Allah haqqı, baxın, dünən tort gətirib. Bircə qusaq mən yemişəmsə, yeməmişəm. Hamısını qoydu paçasının arasına, yedi qurtardı. Uy, Allah amansa. Baxın. Allah amansa. Yazıq canım. Hamısını özü yiyir. Yeni gələnlər, xoş gəlmişsiniz. Ayşallah, mənə niyə bunu uduzdurursunuz siz Allah? Niyə ekran tıklamışsınız? Hı? Niyə ekran tıklamışsınız? Xoş gəlmişsiniz. 2 dənə vin yığıb üstümdə. Bağırov, divijeni eləyin də, bu nə da? Sizin Qonşuyuq özdə, akası. Müşfiqavat qəsəbəsindədir o şey. Müşfiq, müşfiq, fik. Herkese salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. Bizimle Sən verilişinin iştirakçıları Ceyran xanım ve Aygün yeniden Lalə xanımın evində qonaq olublar. Onlar bir süfrə başında əyləşərək canlı yayım açıblar. Həmin görüntüləri sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, fikirlərinizi yazmağı unutmayın.